Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Xəzərə baxırsınız, Can Güdən efirdədir. Bugün cümə günüdür, cüməniz mübarək olsun və qarşıda bizi iki dolu-dolu həftə sonu istirahət günü gözləyir. Amma biz çalışaq bugün tibbi biliklərimizi artıraq, sağlamlığımız mövzusunda maksimum özümüzə faydalı ola bilək ki, həftə sonunu yaxınlarımızla sağlam bir şəkildə keçirə bilək. Mən istəyirəm bizim efirimizin nömrəsini xatırladım, çünki əminəm ki, bugünkü qonaqlarımıza suallarınız çox olacaq. 012-404-3110 bizim əlaqə nömrəmizdir və Can Güdən alt xətt Xəzər TV Instagram səhifəsi də aktivdir. Xüsusilə şəkərli diabetdən əziyyət çəkən xəstələr televizorun səsini biraz artırın, çünki sizə maraqlı və faydalı məlumatlarımız olacaq. Günün təqviminə baxsaq görərik ki, bugün Beynəlxalq Şükran günüdür, yəni təşəkkür günüdür. Məncə, hər birimiz sahib olduqlarımız üçün şükür etməliyik, təşəkkür etməliyik və bunların dəyərini bilməliyik. Çünki bəzən insan əlindəkilərin dəyərini bilmir, amma itirdikdən sonra başa düşür ki, sən demə, elə mənim ən böyük zənginliyim misal üçün sağlamlığımdır. Buna görə də sağlamlığınızı sağlam ikən qoruyun ki, daha sonra itirdikləriniz sizə problem yaratmasın. Digər tərəfdən, bugün Beynəlxalq Çəkməcilər günü imiş və ən əsası 26 noyabr Azərbaycan kəlağayısının simvolizmi və ənənəvi sənəti adı altında UNESCO-nun qeyri-maddi mədəni irsi üzrə reprezentativ siyasına daxil edilən bir gündür. Odur ki, bugün həmçinin də bizim kəlağayımızın da günü kimi qeyd oluna bilər. COVID-19 haqqında statistik məlumata baxsaq, görərik ki, Azərbaycanda son sutkada koronavirus infeksiyasında 1880 yeni yoluxma faktı qeydə alınıb, 1835 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, analiz nümunələri müsbət çıxan 27 nəfər vəfat edib. Vəfat edənlərin sayı hələ də çoxdur, odur ki, özümüzü və ətrafımızı COVID-19-dan qorumağa çalışaq. Sponsorlarımız haqqında məlumat verin. Verilişimizin xüsusi sponsoru Sanlab Laboratoriyasıdır. Sanlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir və siz Sanlabın nəticələrinə tam əminliklə güvənə bilərsiniz. Çünki laboratoriya Amerika Birləşmiş Ştatları, Yaponiya, Almanya, Fransa istehsalı olan cihazlarla təmin olmuşdur və bu da laboratoriyaya sizə dəqiq cavab verməyə imkan verir. Sanlab Laboratoriyasının əsas missiyası müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərməkdir. Digər sponsorumuz Sənan Xanxiyev Diş İmplantasiya Mərkəzi. Gözəl təbəssüm hər birimizin arzusudur. Odur ki, müraciət edin doktor Sənan Xankişiyevə, çünki hal-hazırda implantasiya 30% endirim var və müayinələr ən müasir üsullarla ödənişsiz şəkildə həyata keçirilir və klinikada lazer cərrahiyyəsi də çox yüksək səviyyədə təmin olunmuşdur. Sponsorumuz Aytən Sonsuzluq Mərkəzidir. Sonsuzluqla mübarizə uzun bir yoldur və bu uzun yolda siz körpənizi qucağınıza alana qədər doktor Aytən Səfərova sizin yanınızda olacaqdır. Və hal-hazırda ekstra korporal maylama cəmi 2800 AZN-dir. Lənkəranda yaşayan xanımlara nəzərinə çatdırım ki, sabah 27 noyabrda Aytən Səfərova Lənkəranda xanımları qəbul edəcək. 050-455-82-82 nömrəsinə zəng edin. Öncədən randevu alın ki, Aytən xanım təkdir, siz çoxsuz, hər birinizə vaxt ayıra bilsin. Və ilk qonağımızla biraz əvvəl qeyd etdiyim kimi şəkərli diabetdən danışacaq. Şəkərli diabet təbii ki, belə deyək, sizin həyat boyunca davam edən bir xəstəlikdir və nəzərə alsaq ki, bugün dünyada iki nəfərdən biri ümumiyyətlə diabet olduğundan xəbərsizdir və diabetdə niyə qorxuruq? Çünki bir çox fəsadlar yarada bilir bizim orqanizmimizdə. Amma bugün müasir tibb o qədər inkişaf edib ki, biz diabetin müalicəsini belə tapa bilmişik. Biz deyəndə təbii ki, alimlər və elə bu məqsədlə də qonağımız Ada Tıb İstanbul Hastanesinin profesoru Ümmi Cara Hüseyin Sinan qonağımızdır. Hocam, xoş gəlmişsiniz. Çox şadım sizi studiyamızda salamlamağıma. Azərbaycanca başa düşürsünüz. Sorun yox. Efirdən öncə Türkiyə danışdım. Çox teşekkür ederim. Sağ olun nazik davetiniz için. Biz bugün şəkərli diabet və pilənmədən əziyyət çəkənlər üçün mövcud olan əməliyyatlardan danışacaq. Hər bir şəkər xəstəsinin bir gün, bir səhər oyanıb, artıq insulinə, o diabet dərmanlarına ehtiyacı olmadığını görmək arzusu var və hər bir kök insanın da, pilənmədən əziyyət çəkən insanın da bir səhər oyanıb, istədiyi geyimi geyinib, güzgünün qarşısında özünü arıq və gözəl görmək arzusu var. Tip bu qədər inkişaf etmişkən, biz bu problemləri həll edə bilirikmi? Evet, öncəliklə, hər kəsə çox güzəl bir gün diliyorum. Sevgili Azeri dostlarımıza və kardeşlerimize de hayırlı günler diliyorum.
Bu söylemiş olduğunuz konular şişmanlık ve tip 2 şeker hastalığı çağımızın çok sık rastlanan hastalığı. Ve öncelikli olarak tip 2 şeker hastalığı dediğimiz şey nedir? Bunu bir açıklamamızda fayda var. Vücutta pankreas bezi veya pankreas organı denen organda insülin salgılanır. Bu insülin kandaki şeker miktarını düzenler ve hücrelerin içerisine o glukozun, şekerin girmesini sağlar. Eğer vücudunuzda pankreas organı yeteri kadar şeker üretemiyor ise veya yok denecek kadar az ise bu tip 1 diyabet olarak algılanır. Bu kişilere mecburen dışarıdan insülin vermeniz gerekir. Bunlar esasında bizim konumuzun dışında çünkü bunları ameliyat ile geri döndürmek mümkün değil. Şu an için tıp bilgilerine yalnız göre. Yalnız tip 2 diyabeti ameliyat etmeye olur. Biz sadece tip 2 diyabetli hastaları ameliyat edebiliyoruz. Bunlar açıklamasını nasıl yapabiliriz? Pankreas organınız eğer insülin üretiyor ancak siz bunu kullanamıyor iseniz bunun adı tip 2 şeker hastalığı. Ve karşımıza ne ile geliyor bunlar? Kan şekeri yüksekliği ile geliyor. Ve dediğiniz gibi çok kişi insülin direnci ve şeker hastalığı ile muzdarip ancak bunun farkında değil. Bunun için gerekli tetkikler, tahliller yapılmalı. Ve sorunuza gelecek olursak şişmanlık ve tip 2 şeker hastalığından günümüzde kurtulmak mümkün. Ameliyat ile kurtulmak mümkün. Ve tek şart var. Eğer vücudunuzda yeteri kadar insülin yapılıyor ise hiç korkmayın. Tip 2 şeker hastalığından kurtulma şansınız var ameliyat yöntemleriyle. Ve bilirik ki insülin bizim yağ depolayan hormonumuzdur. Evet. Yani bedenimizde yağı toplayan hormondur. Ve insülin seviyesi ne kadar normada olarsa bir o kadar pillenmeden əziyet çekme ihtimalimiz azalır. Bir o kadar da formada ve normada olmak şansımız artır. İndi burada ikinci bir mesele var. Bizi tamaşacı izleyir. Bir şeker hastasıdır. Kimi ameliyat edirsiniz? Ve ikinci bir sual yaranır. Bizi harda ameliyat olunacağız? Kim ameliyat edecek? Gəlin siz özünüz hakkında məlumat verin. Ki Profesör Doktor Hüseyin Sinan kimdir? Çünkü bilirsiniz bu geniş həcimli bir əməliyyatdır. Laparoskopik icra olunur, səhv etmirəmsə. Ama yine de neticede insan öz hayatını size itibar edir. Ve ben istedim ki özünüz hakkında məlumat verirsiniz. Ve daha sonra doğru hastanı necə seçirik bu sualını cevablandırırsınız. Ben 1996 yılında Ankara Gülhane Askeri Tıp Akademisi'nden bir askeri hekim olarak mezun oldum. Sonrasında çeşitli eğitimler alarak genel cerrahi uzmanı oldum. Ardından 2008-2009 yılları arasında Amerika'da Washington Üniversitesi'nde bir yıl ileri laparoskopik cerrahi eğitimi gördüm. Zaten bu ameliyatların temeli de oraya dayanmakta. Orada görmüş olduğumuz ve öğrenmiş olduğumuz tekniklerle Türkiye'de çok daha güzel şeyler yapma şansımız oldu. Ve laparoskopik yöntem dediğimiz karnı açmadan 5 veya 6 delik ile 5 milimetre ile 1,5 santim arasındaki büyüklüklerde deliklerle yapılan bir ameliyat tekniğidir laparoskopik ameliyat. Halkın bildiği tabirle de kapalı yöntemle yapılan ameliyat tekniğidir. Ve bu ameliyat tekniği ile biz şeker hastalarını ve şişman hastaları, obez hastaları ameliyat etmekteyiz. Hangi hastaları ameliyat ediyoruz? Özellikle vücut kitle indeksi dediğimiz boy ve kilo oranlaması yapıldıktan sonra 35 ila 40 kilogram metre arasındaki, kilogram bölü metre kare arasındaki değerlendirmesi yapılan hastalarda veya 40 kilogram metrekarenin üzerindeki hastalarda biz bu ameliyatları yapabiliyoruz. Morbid obezlerde. Morbid obezlerde ancak yandaş hastalığı olan yani tip 2 şeker hastalığı, hipertansiyon, uyku apnesi, kan yağları bozukluğu olanlarda sadece morbid obez olması şart değil. 35 ila 40 kilogram metrekare arasındakileri de ameliyat edebiliyoruz. Bazı kılavuzlar şu anda
30 kilogram metrekare ile 35 kilogram metrekare arasındaki hastaların da ameliyat edilmesinin özellikle kontrol altına alınamayan şeker hastalığı olan kişilerin de bu ameliyatlardan fayda göreceğini ifade etmektedir. Ve bizim tecrübelerimiz de bunu göstermektedir ki kısacası 30 kilogram metrekarenin üzerinde vücut kitle indeksi olan ve yandaş hastalığı olan hastaların bu ameliyatlardan çok yüksek oranda başarıyla fayda görəcəklərini və ya gördüklərini görməkdəyiz. Mən tamaşaçıların nəzərinə çatdırım ki, diabetdən və artıq çəkidən əziyyət çəkirsinizsə, o zaman Profesor Doktor Hüseyin Sinan 27 noyabrda Leyla Medical Center'da pasiyentləri qəbul edəcək. Qəbula yazılmaq üçün siz ekranda gördüyünüz telefona və WhatsApp nömrəsinə zəng edə bilərsiniz və ya mesajınızı yaza bilərsiniz. Məncə bu bir şansdır. Şansı qaçırmayın. Ən azından gedin, hoca baxsın, dəyərləndirsin. Sizə bu əməliyyat uyğundurmu, uyğun deyilmi? Bunu müəyyən etsin. Təbii ki, həkim seçmə şansı hər zaman sizindir. Biz sadəcə sizə doğru olanı təqdim edirik və ən yaxşısını təqdim edirik. Hocam, yaş var mı? Yaş məhdudiyyəti. Məsələn, çünki bilirəm ki, bizdə daha çox diabetli uşaqlar da var. Bunlar da müraciət edəcək. Çox yaşlı insanlar var 75-80 yaşında. Yəni, yaş aralığı nədir bu əməliyyatlar üçün? Esasında bizim burada söylemiş olduğumuz ve önermiş olduğumuz 18 yaş ile 65 yaş arasındaki kişilerin ameliyat olmasıdır. Ancak yıllar geçtikçe tip 2 şeker hastalığının görülme sıklığı 18 yaş altında altına doğru inmeye başladı. 65 yaşın üzerindeki 70 yaşındaki kişilerin bu ameliyat olma şansı yok mu var? En yaşlı yapmış olduğumuz hasta şahsi deneyimle 71 yaşında bir hastayı ameliyat etmiştik ve tip 2 şeker hastalığından kurtuldu. 15-16 yaşında adolesan çağı dediğimiz Dünya Sağlık Örgütü'nün 10 yaş ile 19 yaş arasındakileri kabul ettiği o adolesan çağda tip 2 şeker hastalığı olan çocuk yaştakilerinde ameliyat olması mümkün. Yalnız orada bir ayrıntı var. Çocuk endokrinoloğu ve çocuk psikiyatristinin bu hastaları ameliyatına onay vermesi kaydıyla bu hastalarda ameliyat olabilirler. Özellikle morbid obezite düzeyine çıkmış olan ve şekeri kontrol altına alınamayan adolesanlarda da bu ameliyatlar yapılabilir. Ben 70 yaşındayım, benim yaşamaya hakkım mı yok, hakkım yok mu diyecek olan bir kişiyi de gerekli kontrollerini yaptıktan sonra vücudu yeteri kadar insülin üretiliyor ve yandaş hastalıkları ameliyat olmasına engel değil ise bu kişiler de bu ameliyatlardan oldukça güzel fayda görebilirler. Hiç şüphem yoktu bundan. Ve bir mesele de var. Bu ameliyatın məqsədi nədir? Yani amaç nədir bu ameliyatı etməkdə? Xəstənin daha keyfiyyətli yaşaması mı? Daha ömrünü uzatmaq mı? Yoxsa sadəcə diabet dərmanlarından qurtulmaq mı? Esasında bu söylediklerinizin hepsi bizim amaçlarımız arasında. Şeker hastaları şöyle tanımlayabiliriz. Şeker hastalığı vücutta kan içerisinde yüksek düzeyde olan şekerin etkilediği tüm organları etkilemekte. Konuyu şöyle açıklayayım. Sinirleri ve damarları öncelikli olarak etkilemekte ve sinir damarların olduğu tüm organlar olumsuz olarak etkilenmekte. Sinir damarın olmadığı organ yok. Ve bu organların hepsindeki olumsuz etkilenmeler kişinin yaşam konforunu bozmakta. Örneğin en basitinden ayakların altındaki yanmalar ve karıncalanma hissi şeker hastalarının sıklıkla karşılaşmış oldukları problemlerdir. Uyku bozuklukları özellikle hem şeker hastalığı olup hem de şişmanlık ve obeziteden muzdarip olan hastalarımız apnoe kesinlikle uyku apnesi ile karşılaşmakta. Yani uykudayken nefesleri kesilmekte. Bu kişiler ameliyat olduktan sonra, kilo verdikten sonra yaşam konforları ve güzel bir uyku şansları artmakta. Ve bu hastaların yine diyabet hastalarının
birlikte olduğu hipertansiyon, kalp rahatsızlıkları ve kan yağları, karaciğer rahatsızlıkları, bunların hepsi ameliyat sonrasında gerilemekte. Kimisinde tamamıyla ortadan kaybolmakta, kimisinde de yıllar içerisinde sıkıntılar çok çok azalmakta. 1-2-3 merdiven bile çıkamayan, nefes nefese kalan kişiler bu ameliyatlardan sonra aşırı kilolarından ve diyabetten kurtulduktan sonra sosyal konforları ve efor kapasiteleri artmakta. Yani genel olarak baktığımızda kişilerin hayata tutunmaları daha da artmakta. Bunu bu şekilde ifade edebiliriz. Çok güzel ifade ettiniz ve ben eminim ki bu sözlerden sonra sizinle görüşüp ben ameliyat olunabilirim mi? Görürsen sualın cevabını aktaran bir çok tamaşaçımız olacak ve nəzərinizə çatırım ki, eğer siz diabetten ve artık çekiden əziyyət çekirsinizsə, o zaman Profesör Doktor Hüseyin Sinan 27 noyabrda Leyla Medical Center'da pasiyentleri kabul edecek. Kabula yazılmak için ekranda gördüğünüz nömrələrə zəng edə bilirsiniz veya WhatsApp'dan yaza bilirsiniz. Məncə tələsin bu şans kaçırmayın və düşünürəm ki bir çox diabetli xəstənin arzusu bu problemdən qurtulmaqdır. Çünki istər metabolik problemi olan, istər şəkərli diabet olan insanların əməliyyatdan sonra əslində biz görürük ki sosial problemləri də həll olunur. Bu insanlar iş tapa bilmirlər, ailəyə bir yük olurlar, daha sonra hər gün ovuc-ovuc içilən bu dərmanlar, bütün bunları yox deyə bilirsə, niyə də olmasın. Amma ikinci bir sual yaranır. Nə olur, nə edirsiniz? Mədəmimi kəsirsiniz? Pankreasımı, mədəaltı vəzimi kəsirsiniz? Oradakı hüceyrələrimi dondurursunuz? Siz nə edirsiniz ki, mən diabetdən qurtuluram? Çox təşəkkürlər, çox güzəl bir soru. Biz bu ameliyyatda sadece mide ve ince bağırsaklarla ilgileniyoruz. Hı hı. Bazen hastalarımız soruyor, kalın bağırsaklar veya pankreas organı ile ilgileniyor musunuz, oraları kesiyor musunuz diye. Hayır, biz sadece mide ve ince bağırsaklarla ilgileniyoruz. Hı hı. Neden? Eğer kişide tip 2 şeker hastalığı ile birlikte şişmanlık yani obezite var ise, hı hı, öncelikli olarak bu kişilerde mideyi küçültmek gerekecek. Yani, hı hı, bir restriksiyon, kısıtlama oluşturmak gerekecek. Midenin içerisine giren gıdayı azaltmak gerekecek. Bu bize neyi sağlayacak? Vücuda daha önceden fazladan giren gıdanın, hı hı, depolandığı yağların ortadan kalkmasını sağlayacak. Vücuda az gıda gireceği için kişi yeteri kadar enerji sağlayamayacak. Enerjiyi nereden sağlayacak? Yağdan. Yağların yıkımından sağlayacak. Hı hı. Diğer bir konu ise burası tip 2 şeker hastalığının nasıl ameliyatla tedavi edildiğini anlatmak açısından çok önemli. Lütfen burayı çok iyi dinlesin, hı hı, tip 2 şeker hastalarımız. İnce bağırsakların 3 bölümü vardır. Üst, orta ve alt bölümü. Alt bölümü yani en son bölümü, ileum denen bölüm, vücutta üretilen insülinin aktif hale getirilmesi için gerekli olan hormonların salgılandığı bölüm. Hı hı. Buraya son yıllarda ikinci beyin olarak isim verilmekte. Eğer biz mideye giren gıdayı ince bağırsakların son kısmına direkt ulaştıracak olursak, oradan salgılanacak olan hormonlar vücutta ürettiğiniz ama kullanamadığınız insülini kullanabilir hale getirecek. Hı hı. Dolayısıyla biz ne yapıyoruz? İnce bağırsağın son bölümünü izole ediyoruz. Uç kısmını alıp midenin hemen çıkışına bağlıyoruz. Yani iki bölümünü ləğv edirsiniz, üçüncünü mədəyə yapıştırırsınız. Evet. Belə uğur dildə desek. Aha. Aynen öyle. Anlaması teknik olarak zor bir ameliyat. Bazen doktor arkadaşlarımızın bile anlamakta zorluk çektiği bir ameliyat türü. Ancak yapılan işlemin özü bu. İşin felsefesini anlayacak olursak, mantığını anlayacak olursak diğer tarafını bize bırakmaları yeterli. Biz gerekeni yapıyoruz. Yani ince bağırsakların son kısmı, hı-hı, midenin hemen çıkışına getiriliyor. Mideye giren gıda bu ince bağırsakların son kısmıyla birleşiyor, buluşuyor ve oradan salgılanan hormonlar vücutta üretilen ama kullanılamayan insülinin aktif hale geçmesini sağlıyor ve kişi diyabet hastalığından kurtulmuş oluyor. Əla, çok güzel. Əməliyyat olundum.
yəni etdiyiniz icra etdiyiniz əməliyyatı hər şey yaxşıdır və mən evə buraxılıram və belə bir sual yaranır. Ya sonra? Sonrakı mənim həyatım necə dəyişir? Mən bu qədər qida ilə pandemiya dövrüdür. İmmunitetim zəifləyərmi? Mənim vitamin mineral balansım necə olacaq? Hı-hı. Mənim səmə pozula bilərmi? Çünki informasiya dövrüdür 21-ci əsrdə hər kəs açır oxuyur. Hı-hı. Bunları necə korreksiya edirsiniz? Bu xəstələri əməliyyatdan sonra kim təqib edir? Takip nasıl, necə aparılır? Və əməliyyatın uğuru, başarı oranı nədən asılıdır? Peki. Ameliyat olduqdan sonra hastalarımız 3 gün hastanede kalırlar ve 3. günden sonra taburcu ederiz, evlerine göndeririz. Evlerine gitmeden önce bizim diyetisyenimiz özellikle metabolik cerrahi ve obezite cerrahisi konusunda çok deneyimli olan diyetisyenimiz kendisini bilgilendirir ve sadece kendisini değil ailesini de bilgilendirir ve onlara bir kitapçık veririz. Neler yapmaları gerektiğini, ne yemeleri ve nasıl, ne miktarda yemeleri gerektiğini kendilerine anlatırız. Eve gittikten sonra bizim diyetisyenimizle 24 saat süreyle bağlantıda olma imkanları var. Hı hı. Sadece uyudukları dönemde görüşemezler. Hı hı. Yani onun, Türkiye'de ameliyat olup Bakı'ya gelmişimse online devam edir bu. Halen de artık teknoloji gelişti. WhatsApp üzerinden veya diğer iletişim... Pandemiyada bize online işleme örgetti. Online işlemler yoluyla her şekilde görüşebilirler. Ve takiplerini biz yapmaktayız. Ve özellikle birinci ayda, üçüncü ayda, 6. ayda, 9. ayda ve 12. ayda. Yani bir yıl içerisinde toplam 5 kez kontrole çağırırız. Kontrol ederiz. Bunu ne için yaparız? İşte az önce bahsettiğiniz pandemi dönemi, immün sistem düşüklüğü var. Hı hı. Ve hastalıklara maruz kalmamak açısından vitamin mineral dengesi nasıl? Yeteri kadar beslenemiyor. Ama biz çıkarken zaten kendisine destek olacak ilaçları ve destek tedavilerini de vermekteyiz. Evet. Ve bu kontrollere çağırma sebebimiz kişilerin vitamin ve mineral eksiklikleri veya farklı bir olumsuz durumları var mı yok mu bunu gözümüzle görmek için çağırırız. Hı hı. Eğer böyle bir durumları varsa erkenden müdahale ederiz ve önlemlerimizi alırız ve dolayısıyla şu ana kadar herhangi bir sıkıntı yaşamadık desek yeridir. İkinci sorunuz da bu ameliyatlardaki başarı şansı nedir? Veya şöyle cevaplayalım. Bizim çok önemli bir özelliğimiz var. İstanbul Adatıp Hastanesi'nde şunu mutlaka öne çıkarıyoruz. Kişiler gerçekten bu ameliyattan fayda görebileceklerse biz bu ameliyatı yapıyoruz. Fayda görmeyeceklerse ameliyat yapmıyoruz. Hasta memnuniyeti. Hasta memnuniyetini de bu şekilde artırıyoruz ve çok yüksek oranda şişmanlık ve tip 2 şeker hastalığı konusunda başarılıyız. Bunu da ifade etmek isteriz. Bəli, hələ ki bu əməliyyatları siz icra edirsinizsə, mən əminəm. Çünki bilirsiniz, çox kilolu insanlar, mən də bu insanları hər gün görürəm. Deyirlər ki, kaş bir möcüzə olaydı, mən bu 40-50 kilonu atardım, daha sonra həyatıma davam edərdim. Bax, bu möcüzəni yaradan həkim bizim hal-hazırda studiyamızdaydı, dostlar. Qeyd edim ki, diabetdən və artıq çəkidən əziyyət çəkən insanlar Profesor Doktor Hüseyin Sinan 27 noyabrda Leyla Medical Center-da pasiyentləri qəbul edəcək. Qəbula yazılmaq üçün ekranda gördüyünüz nömrələrə zəng edin və ya WhatsApp-dan yazın. Bu şansı qaçırmayın. Əgər nömrəni qeyd edə bilmədinizsə, Instagram səhifələrindən də baxa bilərsiniz. Leyla Medical Center-a müraciət edə bilərsiniz. Mən təşəkkür edirəm sizə. Çox sağ olun. Can Güdən birazdan davam edəcək. Kanalı dəyişmirsiniz. Xəzərə baxırsınız. Can Güdən davam edir dostlar, Xəzərə baxırsınız və növbəti qonağımızı sizə təqdim edəcəm. Hələlik isə istəyirəm sponsorlarımız haqqında məlumat verim. Verilişimizin xüsusi sponsoru Sanlab Laboratoriyasıdır. Sanlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir. Laboratoriya Amerika Birləşmiş Ştatları, Yaponiya, Almanya istehsalı olan cihazlarla təmin olunmuşdur və siz tam əminliklə Sanlab Laboratoriyası nəticələrinə güvənə bilərsiniz. Çünki xaricdə də gedib analizləri verirsiniz, birə-bir cavablar eyni çıxacaq. Sanlab Laboratoriyasının əsas
missiyası müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərməkdir. Verilişimizin sponsoru Sənan Xankişiyev diş implantasiya mərkəzidir. Amerika ağız implantoloqlarının fəxri diplomatı doktor Sənan Xankişiyev öz xidmətlərini sizə təqdim edir. Burada aparılan müayinələr ən müasir üsullarla və ödənişsiz həyata keçirilir. Lazer texnologiyası yüksək səviyyədə aparılır və hal-hazırda mərkəzdə implantasiya 30% endirim var. Belə ki, Koreya implantları cəmi 380 manatdır, amma Almanya və İsveç implantları da 30% endirimlə təqdim olunur. Düşünmün ki, yalnız Koreya implantlarıdır. Sponsorumuz Aytən Sonsuzluq Mərkəzidir. Sonsuzluq mübarizə uzun bir yoldur və bu uzun və çətin yolda uzman doktor Aytən Səfərova daim sizinlə olacaq. Burada ekstra karparal maylanma cəmi 2800 manatdır. Ümidinizi itirməyin, çünki Aytən Səfərova və Aytən Sonsuzluq Mərkəzi sizinlədir. Lənkəranda yaşayan xanımları nəzərinə çatdırım ki, sabah 27 noyabrda Aytən Səfərova Lənkəranda xəstələri qəbul edəcək. 050 455 82 82 nömrəsinə zəng edə bilərsiniz. Çatdırdım. Bir nəfəsə oxuyuram bu sponsorları. Bir tərəfdə bizim Natiq mən çalışır, çaşdırsın, amma alınmayacaq. Və növbəti qonağımız, tibb üzrə fəlsəfə doktoru, parazitoloq Maya xanım Rüstəmova bizim studiyamızın qonağıdır. Maya xanım, xoş gəlmişsiniz. Biz bugün belə deyək, bütün əsrlərdə mi deyim, yoxsa son illərdə mi deyim, daha çox gördüyümüz problemlərdən danışacaq. Çünki sizin fəaliyyətinizə nəzər saldıq, görərək ki, əslində xəstəliklər bir-birinə bağlıdır. Çünki biz bir orqanı müalicə edib, obrisini qoya bilmərik. Biz orqanizmi bütün olaraq düşünməliyik. Və biz sizinlə danışanda həm parazitologiyadan danışırıq, həm həzm sistemindən, həm bu problemlərin dərimizə, saçımıza verdiyi ziyanlardan danışırıq. Gəlin elə istəyirsiniz, qurt xəstəliklərindən başlayaq, yoxsa həzm sistemindən başlayaq, seçimi sizə buraxıram. Problemi yoxdur. Buyurun. Bəli, çox gözəl vurğuladınız. Bizim sahəmiz çox genişdir. İstər qurt xəstəliyinin orqanizmdə törətdiyi fəsadlardan orqanizmdə bir çox xəstəliklərin yaranma ehtimalı olur və istər saç tökülməsi, dəri xəstəliklərin törənməsinə gətirib çıxarda bilir. Bunun üçün də biz burada qurt xəstəliyi ilə yanaşı gedən xəstəliklərin də problemin aradan qalxmasını, yəni müalicəsini aparırıq. Çünki burada orqanizmdə xəstəliyin birini müalicə edib, o birisini saxlasaq, pasientdə narahatçılıq təkrar uzana bilir. Ona görə də biz hər zaman qeyd edirik, həzm sistemi xəstəliklərindən elə ilk olaraq danışmaq istərdim, qısa olaraq. Həzm sistemi dedikdə biz əsasən mədə-bağırsaq xəstəliklərini nəzərdə tuturuq. Bildiyimiz kimi mədə-bağırsaqda istər qastrit xəstəliyin olması, yəni ezofagit refluksun olması, mədə xoralarının olması və yaxud görürsünüz eroziyaların olması müxtəlif xəstəliklərlə pasientlər rastlaşır və hətta görürsünüz ki, biz bunu hər zaman qeyd edirik ki, qurt xəstəliyi ilə mədə bağırsaqda olur. Əsasən mədə bağırsağı təsirini göstərə bilir. Bəzi baş orqanlarda da ola bilər qurt xəstəlikləri, söz yox. Ancaq ki, əsasən ən çox mədə bağırsağa təsirini göstərir. Çünki biz hər zaman vurğuluyuruq ki, qurtların orqanizmə yoluxma ehtimalı yuyulmamış göyərti, meyvə, tərəvəz, qida, su vasitəsilə yaranma ehtimalında ola bilir ki, bu da gətirib həzm sisteminə təsirini göstərə bilir. Həzm sistemi xəstəliklərində, mədə-bağırsaq xəstəliklərini nəzərə tutduqda belə buraya qaraciyər, öt kisəsi, mədəaltı vəzə aiddir. Bildiyimiz kimi, burada istər qurt xəstəliyinin müalicəsini apardıqda belə biz mədə-bağırsaq üzərindən, öt kisəsinin üzərindən və yaxud qaraciyərdə hansısa bir patoloji dəyişikliklər olarsa, bu müalicələri də həyata keçiririk və pasientin tam sağlam şəkildə bizim yanımızdan sağlam şəkildə getməyi bizim üçün çox sevindirici haldır. Çünki bilirsiniz ki, qurt xəstəlikləri dəriyə də daha çox təsirini göstərə bilir. Dəridə səpkilərin, sızanaqların və yaxud müxtəlif allergik reaksiyaların olması, hətta bronxit və bronxial asma xəstəliyində belə yuxarı tənəffüs yollarının allergiyasına belə təsir göstərə bilir. Əsasən biz qurt xəstəliyi dedikdə uşaqlara daha çox yoluxmasını nəzərdə tuturuq. Uşaqlar bu xəstəliyə daha tez yoluxurlar. Yəni, böyük şəxslərdə də ola bilər. Yəni, yaşa dəxli yoxdur qurt xəstəliyinin olması. Hər bir yaş dövründə qurt xəstəliyi yarana da bilər, hər bir insan orqanizmində ola da bilər. Bunun üçün də biz sadəcə bu xəstəlikləri saydıqda biz
vurgulamırıq ki, mütləq şəkildə kimdəsə saçın tökülür, kiminsə dərisində problem var, mütləq burada qurd xəstəliyi var demirik. Sadəcə biz deyirik bu xəstəliklərlə. Ola bilər. Bəli, rastlaşırsınızsa burada qurd xəstəliyin də müayinələrini aparın. Əgər orqanizmdə hansı bir qurd növü aşkarlanarsa, ilk öncə burada bunu aradan qaldırmaq lazımdır. Çünki hansısa bir xəstəliklə bağlı uzun müddətli və yaxud hansısa bir müalicələri apardıqda orqanizmdə qurd varsa, bu burada belə deyim, yaddan çıxarsa öz işini görmüş olur. Yəni nə qədər başqa bir dərmanlar qəbul etsələr belə tam effekt ala bilmirlər. Bunun üçün də yəni orqanizmdə hansı bir qurd növü varsa, mütləq şəkildə müalicəsini düzgün aparılıb oradan qurdlar xalic olub orqanizmdən və sonra başqa müalicələrin əsasına keçmək önəmlidir və bildiyimiz kimi qurd xəstəliyi də növləri var. Bir çox qurd növləri var orqanizmdə. Əsasən biz 8 qurd növü Azərbaycanda nəzərdə tutulur, ən geniş yayılanlar. Biz çox zaman nematodozlardan danışırıq. Əsasən askadidoz, trixocefaliyoz, enterobiyoz, dikbaş və biz qürüklardan çox vaxt danışırıq. Ən geniş yayılan qurdlardır. Yəni parazitlərdən, lembilyalardan, blastosista bu kimi, yəni ki, parazitlərin də orqanizmdə daha geniş çox olması hal-hazırki dövrümüzdə bilirsiniz ki, çox geniş yayılmışdır və gigiyenik qaydaları biz hər zaman vurğuluyuruq. Əlbəttə ki, gigiyenik qaydalar istər qurd xəstəliyində, istər həzm sistemi xəstəliyində, istər indiki pandemiya dövründə belə gigiyenik qaydaların düzgün riayət olmasını biz hər zaman vurğuluyuruq. Ancaq onu da qeyd etmək lazımdır ki, hər bir insan gigiyenik qaydalara riayət etsə belə, istər bütün xəstəliklərin üzərində düzgün qidalanması önəmlidir. Hər bir insan özü öz orqanizmini, yəni orqan belə deyək də, üzərindən öz tanımalıdır ki, hansı qidalardan düzgün istifadə olunmasını bilməlidir. İstər kilo çəki alma durumunda, istər dəri xəstəliklərində, istər həzm sistemi xəstəliklərində, mütləq şəkildə hər bir insan düzgün qidalanması önəmlidir. Yəni, nə yeyiriksə oyuq bir sözlə. Və Vayxan, bu xəstələr, məsələn, siz qeyd etdiyiniz o 8 növ qurdlar var və s. Məsəl üçün, valideynlər hansı şikayətləri görürsə övladlarında şübhələnməlidir ki, hə, burada qurd xəstəliyi ola bilər, mən aparım Maya xanımın yanına və ya böyüklərdə də hansı şikayətlər, simptomlar olur və burada, məsəl üçün, deyək ki, gəldilər yanınızı, necə dəyərləndirirsiniz, hansı müayinələrdən keçirirsiniz və daha sonra müalicə necə tətbiq olunur? Bəli, sualınız çox gözəldir. Biz 8 növü Azərbaycan üzərindən dedik. Yəni, insan orqanizmində bir çox qurd növləri var və orqanlarda, hər bir orqanda da ola bilər. Biz pasiyentin ilk öncə anamnez toplayırıq, şikayətinə uyğun burada hansı analizlər təyin olunmalıdır, hansı müayinə aparılmalıdır, ona uyğun müayinələri təyin edirik. Çünki orqanizmdə və yaxud pasiyent gəlir, uşaqda dərisində səpki var, qaşınma var və yaxud uşaqda qusma əlamətləri ola bilər, ürək bulanma əlamətləri ola bilər qurd xəstəliyinə, bu şikayətlərinə uyğun olaraq. Yəni, dəri səpkilərindən bağlı olaraq biz başqa müayinələri tətbiq edirik və yaxud uşaqda qusma, öyümə, başqa fəsadlar varsa buna uyğun bir başqa müayinə təyin olunur. Və təyin olunduqda belə burada qurdun növünə uyğun da müalicələr düzgün təyin aparılmalıdır. Qurdun növünə uyğun da müalicələr müxtəlif şəkildə getməlidir. Elə hansısa bir qurd növü var deyə bilirsiniz ki, lembilyalar orqanizmdən keç xaric olma ehtimalındadır. Askaridaların orqanizmdən keç yəni xaric olması önəmlidir. Adını vurğuladığım üçün qısa olaraq onlar haqqında da deyərdim. Askarida qurdu bildiyimiz kimi müxtəlif cinsliyi nematodadır. Parazitin bədəni çubuq formasındadır. Erkəkli dişil olur. Erkəyin uzunluğu 20-25 cm-ə bərabər, dişinin uzunluğu 35 cm-ə bərabər olur. Askaridalar əsasən insan nazik bağırsağında yerləşir və bədənini bükməklə bu əsasən uşaqlar və insanlar gecə yatdığı zaman daha çox belə deyim, hərəkətli olur və orqanizmə daha çox təsirini göstərir. Huşsuzluğa belə səbəb ola bilir, zihni və fiziki zəifliyə təsirini göstərə bilir, uşaqların yaddaşına təsirini göstərir, alçaq boylu olurlar, görürsə uşaqlarda müxtəlif fəsadlarla özünü bir üzə verə bilər. Lembilyalarda bildiyimiz kimi,
Ne bile intestinalis kimi tanıdığımız gerdiyelen bile gerdiye cinsine ait edilmiştir. İki morfoloji formada olur. Trafazoid ve siste formasında. Lembiliyalar esasen 12 barmak ve acı bağırsaklarda epitel kirşasında demeli mülayim iltihaplı elametler türedir ki, bu da nəticədə bağırsakların zedelenmesiyle başa gelir. Ve bir çox insanlarda bugünkü günü biz bununla rast gəlirik. Ve bunların da müalicəsində biraz müddət zaman tələb oluna bilir və biz bildiyiniz kimi mən müalicələrimi təbii üsullarla aparıram. Təbii üsullarla bu müalicələrin, bu qurtların, parazitlərin orqanizmdən təmizlənməsinə çox gözəl nəticələr əldə edirik. Biz bu nəticələrimizin bir çoxsunu Instagram səhifələrimizdə də paylaşırıq bildiyiniz kimi. Bəzi qurt növləri var ki, bizim mənim müalicələrimdə pasiyentlərimiz növündən asılı olaraq tökülmələri özləri də görə bilirlər. Və yaxud bizim sahəmiz bilirsiniz ki, elə sahədir ki, biraz qurtların çikli formada xaric olması ifrazını çoxsunu biz qoymuruq, bəzilərini də səhifəmizdə qoyuruq. Çünki insanlara, bəzi insanlara onu qoyduqda xoş gəlməyə də bilər deyə. Ancaq ki, hər bir insanın, yəni özü orqanizm üçün diqqətli olması mütləqdir. Çünki bəzi insanlar qurt xəstəliyini bilir, orqanizmində var, həkmə getməyə, müraciət etməyə utanırlar. Cavan nəsildə biz belə şeylərə rastlaşırıq. Dərmanlar alıb içirlər, özləri özünü müalicə edirlər. Buna necə baxır? Uşaqlara verirlər. O dərmanlar axı qaraciyərə ziyandır. Haqlısınız. Yenə gözəl söhbətimiz yaxşıdır. Deməli, insanlar hədsiz çox qurt dərmanı istəyikdə çox düzgün vurguladınız ki, qaraciyərə ziyandır, başqa orqanlara ziyandır. Hədsiz qurt dərmanını çox içmək olmaz. Və yaxud qurdun növünə uyğun müalicə həyata keçirilməlidir. Və uşaqlarında da bir də görürsünüz ki, hədsiz su ximaliyələrdən belə istifadə edirlər. Belə hallar düzgün hallar deyil. Bağırsaq mikroflorasında pozulurlar elə. Bəli. Siz bəzi dərman preparatlarına nəinki qurt xəstəliyində, bir çox xəstəliklərində hansısa qonşunun bir reseptini götürdüm, ondan mən də istifadə edim, elə o əlamətlər məndə var deyə götürüb istifadə etdiklərinə biz rastlaşırıq və çox gərgin bir fəsadlarla üzləşirlər belə hallarda. Biz müayinə apardıqda belə orqanizmi niyə biz analiz edirik pasiyent bizə yaxınlaşanda? Burada müayinə aparırıq. Ona görə ki, bu orqanizmi tanımaq üçün burada hansı istər dərman bitkisi olsun, istər dərmanlar olsun, orqanizmə olarmı? Və yaxud bu orqanizmdə insanlarda... Hansı qurdu öldürürük? Kimi öldürürük? Bilək onu. Çox gözəl söhbətdir. Deməli, ondan da əlavə baxırsınız, insanların birində təzyiq ola bilər, təzyiq xəstəliyi, şəkər xəstəliyi ola bilər, dərisində hansısa bir fəsadlar ola bilər. Və yaxud hansısa bir dərman bitkisini uzun müddətli içdikdə belə qəbizlik hallarından rastlaşırlar. Qəbizlik də bilirsiniz ki, xroniki və kəskin qəbizlik halları olur. Uzun müddətli qəbizlik halları olduqda belə xroniki hala keçir ki, bu da görürsünüz, günlərlə pasiyentlər bundan əziyyət çəkirlər və yaxud da qəbizlik var deyə hansısa bir dərman bitkisindən yəni istifadə edirlər ki, qəbizliyin problemini aradan qaldırsınlar. Burada bağırsaqlarda quruluq yaranır. Daha çox quruluq yarandığı zamanda burada bağırsaq fəaliyyətini mikroflorasını itirir və bu zamanda görürsünüz ki, pasiyentlərdə hansısa bir yəni uzun müddətli problemlər yaşanır. Buna görə biz hər zaman bu verilişlərə gəldiyimizdə bütün pasiyentlərimizi, tamaşaçılarımızı, insanları marifləndirməyə çalışırıq ki, hər bir insan diqqətli olsun, hər bir insan öz orqanizmi üzərindən düzgün yəni müalicəsini, qidalarını belə düzgün həyata keçirsinlər. Uşaqlar özləri bol-bol meyvə yemək, göyərti yemək, biz hər zaman vurğuluyuruq verilişlərimizdə. Düzgün qidalanmaq mütləq şərtdir. İstər qəbizlik hallarında, istər hansısa belə deyək, xəstəliklərlə bağlı biz bol suyun içilməsini daha çox nəzərdə tuturuq. İstər dəri xəstəliklərində, dərinin qırışlarının yaranmasında belə biz deyir bol-bol su için ki, belə hallarda daha gözəl sağlam daha olasınız. Daha geç qocalasınız. Bəli. Və elə siz dəri və saç mövzusuna toxundunuz. Məsəl üçün, bu mövsümdə biz saç tökülməsini də çox görürük. Və siz bildiyimə görə həm dəri, indi özünüzə baxanda da bilinir, həm saçların müalicəsi
əsasində təbii üsullarla aparırsınız. Çünki bu çox önəmlidir ki, təbii vasitələrlə müalicə olunsun. Bugün fitoterapiya çox inkişaf edib. Siz bununla bağlı Türkiyədə treninqə getmisiniz bildiyim qədərilə. Məndə olan məlumata görə. Ankara'da, bəli. Aha. O klinika ilə əməkdaşlıq edirsiniz. Bugün müasir təbabətdə, fitoterapiyada saçların və dərinin gəncliyini qorumaq üçün, saç tökülməsinin qarşısını almaq üçün nələr edirsiniz? İndi düzdür, məslək sirri var ki, sirlərinizi verin demirəm, amma mövcuddur mu bunların da müalicəsi? Baxın, elə Türkiyə demişkən, ayın 29-u biz beynəlxalq konferansa dəvət almışıq. Yəni, konferanslara çox gedirik. Hı-hı. Bu beynəlxalq konferans çox möhtəşəm bir konferansdır. 3 günlük biz orada olacağıq. Onu da qeyd edim. Demək olar ki, saçın tökülməsi dedikdə biz çox zaman saçda tökülmənin səbəbini araşdırırıq, müayinələr aparırıq və burada daxili və xarici müalicələr birlikdə getdikdə daha gözəl effekt olur. Çünki üzdən saçlara nə qədər müdaxilə olunsa belə, yəni daxili problem varsa, burada tam istədiyi tərzi almaq olmur. Bilirsiniz ki, total saç tökülmələri var, alopesiyalar var. Burada saçlarda tökülmələr müxtəlif səbəbdən yarana bilir və biz burada ilk öncə müayinə aparırıq. Saçların tökülməsinin əsas səbəbi mədə-bağırsaq xəstəliklərinə bağlı. Hı-hı. Ola bilir, anemiyalar qan azlığından ola bilir və yaxud görürsünüz sinir sistemində, yəni endokrinoloji problemlərin olmasında yaranma ehtimalında ola bilir. Baxın, orqanizmdə qurd xəstəliyi ilə də bağlı ola bilər. Qurd xəstəliyi olduğu halda mədə bağırsağa da təsir göstərir, anemiyalar qan azlığının yaranmasına, orqanizmə keçən vitaminləri belə qarşısına ala bilir. Belə halda da gətirib sonda saç tökülməsi ilə pasiyent üzləşə bilir. Saçların tökülməsi üçün də bizim klinikamızda çox gözəl laboratoriyamız var, çox gözəl tibbi avadanlıqlarımız var və burada müayinələr aparırıq və təbii müalicələrimizi veririk. Siz bilirsiniz ki, bugün bütün dünya xalq təbabətinə daha çox üstünlük verir və təbii qidalara, təbii müalicələr daha Hı-hı. mütləqdir. Hər bir insanın da saçın gözəl olması hər bir insan üçün önəmlidir. İnsanın yaraşığıdır, belə deyərdik. Bunun üçün hər bir insan hər zaman özünə diqqət ayırmalı. İstər saç xəstəliyində, istər dəri xəstəliyində, saça biz xəstəlik deməzdik tökülməsin, onu da deyim. Yəni ki, problem kimi biz bunu qarşılayırıq. Buna görə də hər bir insan özündə diqqətli olmalıdır. Bugün əlbəttə ki, insanlar daha gözəl, baxımlıdırlar. Mən deyərdim ki, daha çox bizim xanımlarımız, bəli, bizim Azərbaycan çox xanımları çox gözəl özlərinə baxımlılığı var. Onu da qeyd edim ki, bizim klinikamızda cərrahiyyə şöbəsi də fəaliyyət göstərir. Mirəzim Zahidov bizim həkim cərrahımız, rekonstruktiv cərrahdır. Abdominal plastika, liposakşin, yəni istər rinoplastika, burun əməliyyatı, üz gərmə, göz üstü qapaqlar, larının götürülməsi, yəni dərinin sallanma tərzində. Bunlar hamısı bizim klinikamızda çox gözəl, yəni həyata keçirilir. Düzdür, bizim cərrahlarımız orada bu işləri aparırlar. Sadəcə olaraq mən klinikamız üzərindən bunu vurğuladım. Onu da qeyd etmək istərdim ki, bəli, saçların müalicəsində hətta bizdə mezalardan da istifadə olunur, PRP plazmalardan da istifadə olunur. Baxırıq. Saçda, müayinədən sonra, müayinədən sonra hansı bəli, problem pasiyentdə yaşanırsa, daxildə hətta biz saçların müalicəsini apardıqda belə, mədə bağırsaqda hansı bir problemlə rastlaşırıqsa, burada pasiyenti də mədə bağırsağının müalicəsini həyata keçiririk ki, həm sağlam olur pasiyent, həm saçlarını bərpa edir və saçın tökülməsi bizim müalicələrimizdə dayanır və bərpa olunur. Təbii ki, əgər buna, deyək ki, mədə bağırsaq sistemində sorulmada problem varsa, qidalardan aldığı vitaminlər mənim sən versə, siz buradan istədiyiniz qədər meza vurun. Əgər problem içərdən qaynaqlanırsa, nəticə olmayacaq. Xəstə məmnun qalmayacaq. Buna görə də detallı müayinə edib, həzm sistemində problem varsa bunu həll edib, daha sonra mezalara və PRP-lərə keçmək lazımdır. Haqlısınız. Biz o prosedurları, yəni müalicə metodlarımızda Hı-hı. bunlar hamısı bizdə var. Bizdə bütün saçın müalicəsini, istəyir qurd xəstəliklərinin, mədə bağırsaq xəstəliklərinin müalicəsi bizdə çox gözəl. Həm də təbii üsullarla həyata keçirilir. Təbii apardığımız müalicələr bilirsiniz ki, orqanizmə heç bir zərər ziyan vermədən daha effektli olur. Təşəkkür edirik sizə və qeyd edim ki, dostlar, tibb üzrə fəlsəfə doktoru parazitoloq Maya xanım Rüstəmova studiyamızın qonağı idi və təbii üsullarla müalicə metodları haqqında danışdı, istər qurd xəstəliklərində, istərsə də digər vurğuladığı problemlərdən. Biz birazdan davam edəcəyik və biz Logos Psixoloji və Nit İnkişaf Mərkəzlə davam edəcəyik. Müalicəvi idmandan danışacaq, müalicəvi idman terapiyasının
uşaqlarımızın inkişafında rolunu vurgulayacağız. Odur ki, Xəzərə baxın, can güdənin qaçırmayın. Xəzərə baxırsınız dostlar, can güdən davam edir və növbəti qonağımızla çox maraqlı bir mövzunu müzakirə edəcəyik. Çünki bəzən uşaqlarda yaranan problemlərdə biz bu məsələni gözdən qaçırırıq və yaxud biz valideyn olaraq biraz tənbəl yanaşırıq. Çünki uşağı bu idmana aparmaq, gətirmək və s. Amma son illər görürük ki, idmana maraq artıb, həm uşaqlar daha həvəslidir, həm valideynlər istəyirlər ki, uşaqları sağlam böyüsün. Və elə bu məqsədlə də Lux Psixoloji və Nitq İnkişafı Mərkəzinin Xalqlar Dostluğu filialında çalışan müalicəvi idman terapiyası mütəxəssisi Afaq Yaqubovanı dəvət etmişik. Düz dedim hamısını. Bəli. Xoş gəlmisiniz. Biz müalicəvi idman terapiyası deyəndə nəyi nəzərdə tuturuq? Biz məsəl üçün İnstitutda oxuyanda, Tibb Universitetində, orada bir kafedra var idi, LFK, Leçebnə Fizkultura. Bu eyni şeydir, yəqin ki. Sadəcə uşaqların inkişafında, ümumiyyətlə, müalicəvi idman terapiyasının tətbiq sahələri hansılardır? İstəyərdim, bu haqda məlumat verəsiniz. Ekran qarşısında əyləşən tamaşaçıları salamlayıram. Bugün ümumiyyətlə cəmiyyətimizin ən qlobal mövzularından demək olar ki, biridir. Hal-hazırda müşahidə etdiyimiz zamanda görürük ki, valideynlər biraz uşaqların inkişafına müəyyən qədər dırnaq arası baxır. Əsasən çağalıq dövründə uşağa nəzarət mütləq şəkildə olmalıdır. Çünki orada qırılmış bir zəncir uşaqların çağalıq dövründən sonraki inkişafına çox böyük təsir edir. Ağır fəsadlar vermə ehtimalı belə olur. Çağalıq dövründə uşağın ilk öncə şərtsiz reflekslərdir, sonra şərti reflekslərinə nəzarət daha yaxşı olarsa, uşaq məsələn 0-4 ayda, 2 ayda boynunu tutur, sonra arxa-arxaya sürünməyə başlayır, oturmasıdır, iməkləməsidir. Bunlar zəncirvari şəkildə gedərsə, uşaqlarda demək olar ki, hər şey qaydasındadır deməkdir və sonradan 1 yaşdan 3 yaşa kimi olan dönəmdə, körpəlik dövründə, o dönəmdə uşaqlara nəzarət, biraz analar işimi görüm, telefon verim, işimi görüm, cizgi filminə baxsın deyə uşaqlar saatlarla ona baxır və uşağın məhdudiyyəti yaranır. Yəni, fiziki inkişafında da, psixoloji inkişafında da məhdudiyyətlər yaranır. Əsas müalicəvi idman həm fiziki inkişafa dəstəkdir, həm psixoloji inkişafa köməkdir. Burada misal çəkmək olar, uşaq serebral iflicidir, ümumi inkişaf ləngimələridir, autizm spektr pozuntularıdır, autizmli uşaqlarımızda Down sindromudur. Yəni bunların hamısında müalicəvi idman terapiyasının çox mühüm rolu var. Deyək ki, bax, qeyd etdiyiniz problemli uşağı olan valideynlər uşağını gətirdilər sizin mərkəzə, Logosa. Burada belə başa düşdüm ki, bu paralel aparılır. Həm psixologiyanın da olur, həm müalicəvi idman olur, həm müəyyən testlər, treninqlər, yəni ümumi yanaşılır bu xəstəliklərə. Yəni, müalicəvi idman necə təyin edirsiniz ki, həm bu uşağın probleminə uyğun olaraq bu kurs lazımdırmı, ildə neçə dəfə olunmalıdır, bir tək gəldi, yarım saat, bir saat orada müalicəvi idman etdi, bundan iş bitirmi, yoxsa evdə də bu davam etməlidirmi? Bax, bu sualların cavabını istəyirəm ki, biraz daha açıq mövzunu ki, tamaşaçıya aydın olsun ki, uşağını ora niyə aparır və nə üçün aparır? Belə deyim, bizə müraciət eləyən valideynlər ilk öncə psixoloji testdən keçirlər. Uşaqlar, valideyn özü? Uşaq. Uşaq. Yəni məncə valideynlər də keçirmək lazım. O öz yerində, yəni ümumiyyətlə testdən keçirilir və uşaqda psixoloji yaş təyin olunur. Məsələn, uşaq ümumi inkişaf ləngiməsidir. Uşağın 5 yaşı var, ancaq psixoloji yaşı çıxır 2 yaş, 2 ay. Deməli, haradasa nə qədər buraxılmış zaman var. Tərsinə olurmu? Məsələn, 5 yaşı var, amma psixoloji yaşı 7-8-dir. Olur, o nadir uşaqlarda olur. Wunderkind deyirik biz elə uşaqlara. Ancaq belə deyim ki, psixoloji yaş 2 yaş 2 ay çıxıbsa və ya 2 yaş 8 ay, 3 yaş fərqi yoxdur. Biz ora qayıdırıq. Orada qırılmış zəncirə baxırıq. Uşaq 3 yaşa kimi nələri bacarmalıdır?
3 yaşdan 5 yaşa kimi nələri bacarmalıdır və biz o boşluqları doldurmağa çalışırıq və o boşluqlar dola-dola bu gözlə görüləcək dərəcədə öz təsirini göstərir. Əlbəttə ki, valideynlər, mən həmişə belə yanaşıram valideynlərə, belə bir qısa cümlə deyirəm. Deyirəm, mən edirəm, təlimi keçirəm. Həftə ərzində 3 dəfə görürəm uşağınızı, saat yarım edir bu. Ancaq siz evdə, yəni 24 saatin 23 saat yarımı görürsünüz onu. Siz mənim keçdiyim təlimi evdə tətbiq etməsəz, həm zaman uzanır, həm də biraz axsaqlıqlar olur. Ancaq çox istəyərdim ki, həqiqətən də çox məsuliyyətli valideynlərimiz də var. Bəzən biraz anlamayan, uşağının problemini dərk etməyən, hələ də mariflənmə cəhətdən biraz zəiflik çəkən valideynlərimiz də var. O valideynlərə üzümü tutub deyirəm, hər birinizə uşaqlarınızı ümumiyyətlə ciddi nəzarətdə saxlayın. Yəni, bir baxış açısı belə onlara yetərli olur. Baxırsan, uşaqları müqayisə edirsən, öz yaşıdlarından görürsən ki, uşağında hansısa bir... Mən uşağım hoppana bilmir. 4 yaşı var, necə hoppana bilmir? Yerində hoppanır, ancaq qarşıya hoppana bilmir. Deməli, burada nə axsaqlıq var? Və yaxud hiperaktiv uşaq gəlir. Yəni, uşaq ümumiyyətlə dayanmır. Bunu əvvəldən, öncədən daha tez üstünə düşüb, yəni bu gedişatı daha tezləşdirsək və onda müdaxilə tez olsa, əlbəttə ki, nəticədə yüksək olur. Afaq xanım, onda belə bir sual yaranır ki, biz bundan qabaq uşaqları necə böyüdürdük? İndi biləmi ki, dəb çıxıbdır. Bu uşağım, mənim uşağım hiperaktivdir. Nə bilim, mənim uşağımda psixoloji ləngimə var və s. Yəni, müşahidələr. Biz ki, necə böyüdür? Bizim vaxtı yox idi belə şeylər, belə diagnozlar. Yoxsa elə buraxılmışdıq. Yəni, bizim ümumiyyətlə uşaqlığımız, gəncliyimiz çox travmalı keçib, belə başa düşürəm. Onu biz öz aramızda da müzakirə edirik. Belə deyim, bugünkü cəmiyyətimizdə texnologiya o qədər güclü inkişaf edib ki, yəni televiziyada, internetdə falandı. Bizim dövrümüzdə bunlar çox məhdud saydı. Bir televiziya var idi, o da çox nadir evlərdə var idi, mən belə bilirəm. Axşam spokoyla uçmalı, şahımız gedirdi yapmalı. Eynən. Mən belə müşahidə edirəm ki, daha normal inkişaf gedir uşaqda, hər şey bir yaşa kimi normaldır, bir yaşda uşaq baxırsan ki, bu uşaq hər şey normaldır, daha sözlər deyirdi, yəni cümlə qurmağa belə çalışırdı. Sonradan ancaq uşaqda bir deyib inkişaf dayanır, uşaq danışmır, öz aləminə qapanır və bu artıq həycan təbilinin çalınması deməkdir. Bu da nədən irəli gəlir? Telefon, televizor, bir var məhdud sayda, bir var uşağın yaşına görə olan 10 dəqiqə, 15 dəqiqə, bir də var saatlarla. Əlbəttə ki, o uşaq təmbəlləşir. Bugünkü gündə baxıram, valideynlər gətirirlər, uşağın ayaqqabısını geyindirirlər, paltarını geyindirirlər. Bunlar belə. Yəni, uşağın inkişafına ziyan verir. Nənə, baba, ana bütün işləri görür deyə uşaq təmbəlləşir. Eynən, təmbəlləşir. Hər şey tələsirdim, ayaqqabısını özüm geyindir. Uşaq dayanır, yəni anam geyindirəcək ayaqqabımı. Bir də hər şey o qədər sürətlə inkişaf edilir ki, sanki insan belə çatdıra bilmir o tempə. İnformasiya çox tez yenilənir, nə bilim, hər gün, yəni çox dinamikdir hər şey və insan beyni, insan vücudu sanki çatdıra bilmir o tempə. Amma istəyirsən axı hər şeyi çatdırmaq. Bir anda belə çökürsən ki, mən çatdıra bilmirəm, mən yorulmuşam, mən sanki belə qaçmalısan, amma qaçıb çata bilmirsən o finişə. Yəni ki, uşaqlarda da belə, biraz da özümüz də yüklüyürük uşaqları əslində ki, qonşunun uşağı piyayına çalır, qoy, mənimki də çalsın, bu birisi karataya gedir, bu da getsin. Şahmat da var, qoy, şahmat da getsin. Burada da dərslər var və nəticədə uşaq belə həm mənəvi, həm fiziki yüklənir və müəyyən bir müddət sonra sadəcə imtina eləyir. Mən istəmirəm. Uşaq artıq heç nəyə maraqlandıra bilmirsən. Bəzi hallarda görürük ki, hiperaktiv uşaqdır və yaxud aktiv uşaqdır, onu aparıb güləşə qoyurlar və yaxud idmanın hansısa bir cəld idman növünə qoyurlar. Belə baxırsan ki, düzgün deyil, ona daha yaxşı olardı ki, şahmata qoysunlar və yaxud tenisə qoysunlar. Elə uşaqlar daha
stabil şəkildə gözləmədi, anlamadı, diqqət formalaşır, əl-göz koordinasiyası daha dəqiq olur. Diqqət əksikliyi olan uşaqlarda ümumiyyətlə, yəni kənardan baxanda özümüz də görürük ki, uşaqda hər şey normaldır, dərslərin yaxşı oxuyur. Daha 9 yaşında bu yaxınlarda bir pasiyentim var idi. Hər şey əla, hər şey yaxşı. Sadəcə olaraq uşaq o qədər tez-tez yıxılırdı ki, o qədər tez-tez, yəni valideyn uşaq bunun yıxılmağından şikayətçi idi ki, uşaq, bu demək ki, uşaqda diqqət pozuntusu var, diqqət əksikliyidir və bu da uşağın haradasa inkişafında çətinliklər yaradır. Uşaq gedir dostları arasında da istər-istəməz müzakirəyə səbəb olur məktəbdə də niyə mən tez-tez yıxılıram. Bugünkü gündə görürəm ki, haradasa bizim ümumiyyətlə inkişaf metodikamızla, indiki uşaqların inkişaf metodikası tam fərqlidir. Biz axarına buraxılmışdıq, indiki uşaqlar ancaq nəzarətdə olsalar belə müəyyən nəzarətdən çıxmışdılar. Yəni, bu da texnologiyanın, uşaqların fiziki və psixoloji inkişafına təsirindəndir. Çünki valideynlərə də deyəndə deyirlər ki, uşaqdır, heç nə olmaz, qoy vaxtını doldursun, başqa şey vaxtı qalmasın. Razı deyiləm. Nəticədə də çox yük bilirik. Razı deyiləm onunla nə dərəcədə. Uşağı dinləmək lazımdır. Uşaq, sənin uşağın potensialı haraya qədərdir? Nəyi mənəvi və fiziki çatdıra bilər? Hər kəsib qavrama qabiliyyəti fərqlidir təbii ki. Məsələn, qavrama qabiliyyəti zəif uşağı aparıb qoyular ingilis dili kursuna, ingilis dili baxçasına və yaxud ingilis dili məktəbinə və yaxud elə. Bu da çox həqiqətən də ağır fəsadlara gətirib çıxarır. Həm psixoloji baxımdan, həm fiziki baxımdan uşaqda özünə qapanma yaranır, özünə qapanmadır, özgüvən əksikliyi yaradır. Biz hal-hazırda fobiyası, özgüvən əksikliyi olan uşaqlarla daha çox işləyirəm. Yəni, autizm spektr pozuntularında da bunlara rast gəlmək olur. Fiziki məhdudiyyətli uşaqlarda da bunlara rast gəlmək olur. Ancaq ki, baxırsan ki, özgüvən əksikliyini yaradan səbəblər valideynin onu yükləməsidir. Sağlam uşaqlarda da, fiziki və psixoloji məhdudiyyəti olan uşaqlarda da. O zaman biz valideynlər biraz daha diqqətli olmalıyıq. Nizami Gəncəvin bir misrası yadmaşdı. Kamil bir palancı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Uşağınızın nəyə marağı varsa onu onda inkişaf elətdirin. Şərt deyil ki, hamı hüquqşünas olsun, hamı həkim olsun. O qədər boş sahələr var ki, orada mütəxəssislərə ehtiyac var. Onu araşdırın və o sahədə uşağınızı inkişaf elətdirin. Bəlkə gələcəkdə o sahədə elə bir peşəkar mütəxəssis olacaq ki, hər yerdə ona ehtiyac olacaq və bununla da onun gələcəyini təmin etmiş olacağıq. Yəni burada məsələn bizi yeniyetmələrin də valideynləri izləyirsə, onlar üçün də bu çox vacib, önəmli bir informasiyadır. Mən təşəkkür edirəm sizə, təşəkkür edirəm Logos Psixoloji Bənit İnkişafı Mərkəzinə. Bugün Beynəlxalq Təşəkkür Günüdür. Şükran günüdür. Mən biraz əvvəl də qeyd etdim ki, sahib olduğumuzun dəyərlərini onlara sahib olduğumuz anda bilək, itirdikdən sonra yox. Elə Allahın bizə verdiyi ən gözəl nemət can sağlığıdır, sağlamlığımızdır ki, gəlin sağlamlığımızı sağlam ikən qoruyaq və xəstəliklərə gözü açıq olaq ki, sonra o xəstəliklər bizim gözümüzü bağlamasın. Özünüzə yaxşı baxın, sizə xoş həftə sonu arzu edirəm, sizə təşəkkür edirəm və həftənin birinci günü inşallah qismət olsa görüşərik. Hələlik.